Güzel günlerde, güzel ziyafetlerde olasız. Hörmeti hanımlar ve beyler, gecenin bu vaxtında bir daha Allah'ın salamı olsun her birinize. Hoş gördüğü bu güzel ocakta, Şəmi kardeşimin ocağında, oğlu Ayxan balamızın böyük toy məclisinde.
Arz edirəm ki, hər zaman ünvanlarınızda belə gözəl musiqili məclislər olsun. Hər zaman doğmalarınız, əzizləriniz, yaxınlarınız, sizi sevən kəslər həmişə ünvanınızda var olsun. Mən hörmətli qonaqlarımızı dəvət edirik, məclisimiz davam edir. Gəlsin Fəzal qardaşım, Vüsal, Cavid, Toğrul. Durun, gəlin, görün.